Salam, hər vaxtınız xeyirli olsun dəyərli şagirdlər. Bugün biz 5-ci sinif adi kəsirlərə vurulması dərsinin izahına baxacağıq. Yəni suallara baxacağıq uşaqlar. Burada adi kəsirlərə vurulması ixtisarla olan qaydasına baxacağıq uşaqlar. Biz adi kəsirlərin bir-birinə vurulmasının qaydasının izahını vermişdik. Artıq bu mövzu keçirilib uşaqlar. Burada uşaqlar gəlin misal nömrə 9, səhifə 67-dəki misal nömrə 9-a baxalım. Necə etməliyik uşaqlar? Məsələn, burada qayda belədir ki, uşaqlar. İxtisar qaydası belədir. Deyir ki, məsələn, sənə bir ədəd verib, deyil mi? 5-də 4 vurulsun, yazıb ki, 8-də 3. Bunları deyir ki, yaz. Bir kəsirdə yaz. Yaz ki, 5-də 8, 5 vur 8, 4 vur 3. Bunların içindən baxın uşaqlar. Məsələn, 8 4-ə bölünərmi? Bəli, 8-i 4-ə bölə bilərəm, elə deyilmi? Məsələn, baxın, 8-i 4-ə bölsəm neçə düşər? Belə üstündən xətt çəkirəm. Bax, neçə düşürsə onu yazıram. Bax, 2 düşdü. Bəs 4-ü 4-ə bölsəm neçə düşər? 1 düşdü. Başqa varmı? 5 tane ixtisar gedərmi? Yox. Başqa yoxdur. Surətdə qaldı 1 vur 3. Yəni, burada da qaldı 5 vur 2. Bu 1-i yazmağa da ehtiyac yoxdur əslində. Hə, deməli burada 3, burada da 10. Baxın uşaqlar, bu tam ixtisar olundu. Məsələn uşaqlar, baxın, ikincisinə baxsaq, bir də ədədlər bir-birinə vurmurdur uşaqlar. Yəni vurunca ixtisar edirik ki, böyük ədədlər alınmasın. Baxın, yazıb ki bizə, burada yazıb ki 4-də 3 vurulsun 9-da 4-ə. Yenə də mən bunları 3 vurulsun 4 yazaram. 4 vurulsun 9 yazaram. Baxıram ki bu 4 ilə 4 hər ikisi 4-ə bölünür. Bu 4-ü 4-ə bölsəm bura 1. Bu 4-ü 4-ə bölsəm burada da 1 olacaq. 3-ü 3-ə bölsəm bura 1. 9-u 3-ə bölsəm 3, 9-dan 3-ü. Nə qaldı? Sürətdə 1 vur 1, məxrəcdə 1 vurulsun 3 oldu. Hə, burada 1 olacaq, burada 3 olacaq cavabımız. Keçək məsələn buna baxın uşaqlar. Burada da eyni qayda ilə baxmamız lazım. Gəldik. Deyir ki bizə uşaqlar, baxın 2-də 1 vurulsun, 7-də 8. Baxın 1 vurulsun 8, 2 vurulsun 7. Baxın 8-dən 2. Hər ikisi 2-yə bölünərmi? 2-ni 2-yə bölsən 1, 8-i 2-yə bölsən bura 4 eləyəcək. 1 vurulsun 4, 1 vurulsun 7. 1-i 4-ə vursam 4, 7-ni 1-ə vursaq cavab eləyəcək 7. Yəni bu şəkildə istənilən biz misalı həll edə bilərik uşaqlar. Gəlin məsələn böyük ədədlərə baxalım. Burada gəlin bu misala baxalım uşaqlar. Burada necə eləmək? Yenə də baxın uşaqlar yazıb ki 7-də 2 vurulsun 10-da 21. Yenə də uşaqlar yazacağıq ki 2 vurulsun 21. 7 vurulsun 10 yazacağım. Uşaqlar baxın 21 ilə 7 hər ikisi 7-yə bölünərmi? Bəli, 7-ni 7-yə bölsəm 1. Nə qaldısa onu yazıram. Bax 21-i 7-yə bölündə 3 qaldı. 2 ilə 10 hər ikisi 2-yə bölünərmi? 2-ni 2-yə bölsəm 1. Və onu da 2-yə bölsən 5 oldu. Nə qaldı surətdə? 1 vurulsun 3, məxrəci də 1 vurulsun 5 şəklində qaldı. 5-də 3 şəklində olacaq. Məsələn uşaqlar baxın burada natural ədədlər verilib bizə. Nə yazıb ki 5 vurulsun 5-də 2, bir də vurulsun 3. Biz nə demişdik uşaqlar? Natural ədədlərin hamısı hara vurulur? Surətə. 5 vur 2 vur 3 surətdə. Burada da 5. Bununla bunu ixtisar edə bilərəm. Burada 1 qaldı. Burada da 1 qaldı uşaqlar. Hər ikisi 5-ə bölünür. Məxrəcdə 1. Burada da 1 vur 2 vur 6. 1 vur 2 vur 3 daha doğrusu. Burada da 1 vurulsun 6. 1-də 6. 1-də 6 da neçə deməkdir uşaqlar? Cavab olaraq 6 deməkdir. Məsələn uşaqlar baxın burada indi bəzi elə ədədlər olur ki bizə, yəni tam belə ortaq vuruqları olur da. Məsələn baxın, elə gəlin bu suala baxağın. Birinci gəlin buna baxağın elə. Məsələn yazıb ki bizə 12 vurulsun 18-də 5 yazıb uşaqlar. Nə etməliyəm? Yazmalıyam 12 vurulsun 5 bölünsün 18. Məsələn 18 və 12 hər ikisi neçəyə bölünər? Məsələn hər ikisi 6-ya bölünərmi? Bəli. Bəs 12-ni 6-ya bölsəm neçə düşər? 2. Bax nə düşürsə onu yazıram. Bəs 18-i 6-ya bölsəm neçə düşər? 3. Başqa ixtisar varmı? Yoxdur uşaqlar. 2 vurulsun 5 burada qaldı. Aşağıda da 3 qaldı. Nə oldu cavabımız? 10-da 3 şəklini alacaq. Məsələn bax burada da eyni bu yuxarıdakı elədiyimiz qaydadan eləsi. Yəni 6 vurulsun 9-da 4. Bir də vurulsun 3 yazmışam. 9-u saxlayıram. 6 vur 4 vur 3. Baxıram uşaqlar 9-dan 3 hər ikisi 3-ə bölünür. Bunu 3-ə bölsəm 3 düşəcək. Bunu 3-ə bölsəm 1 düşər uşaqlar.
Əla. İndi baxın uşaqlar, bu 3-lə, bax bu 3-lə bu 6-nı hər ikisini 3-ə bölə bilərəmmi? 6-nı 3-ə bölsəm 2, 3-ü 3-ə bölsəm də 1 qaldı. Hə, deməli surətdə 1 burada, 2 vur, 3 vur, 1. Nə oldu uşaqlar? 1-də 6. Bu da cavabımız nə oldu? Cavabımız 6 şəklində oldu. Məsələn uşaqlar onun üstündə nə deyir? 10-cu sualda. Bəzi misalların cavabları səhvdir, səhvləri müəyyən edin və düzgün cavabları qeyd edin deyir uşaqlar. Baxın 2-ni 2-yə vurdum 4, 3-ü 1-ə vurdum 3. 4-də 3 alındı. Bu doğrudur uşaqlar. Məsələn bax 2-ni 5-ə vursam 7 eləyərmi? Yox. Deməli bu da nə eləməlidir? 10. 3-ü də 1-ə vuranda 3. Deməli bu 10-da 3 eləməli idi. 5-i 2-yə vursaydım uşaqlar, baxın, indi burada ixtisar eləmək olur. Bax, uşaqlar, mən bunu belə yazsaydım, gəlin bunu burada yazağım. Baxaq görə bu düzdürmü? Belə baxdığımızda 5-i 2-yə vurmalıyam, 10, 5-i 5-ə vurmalıyam. Burada 5 edim, 10 da 5. Baxaq görə bu cavab doğrudurmu? Baxın uşaqlar, 5-i vurdum 5-ə, bir də vurdum 2-də 1. Belə bir şey oldu. 5-də 5 vurulsun, 2-də 1. Uşaqlar, baxın, 5 vurulsun 2, 5 vurulsun 1 olacaq, elə deyilmi? Bu 5 ilə 5-i ixtisar eləyə bilərəm, burada da 1 qaldı. Yuxarıda 1 vur 1. Burada da 2 vur 1. Heç bu birləri yazmağa da ehtiyac yoxdur əslində uşaqlar. Sadəcə siz başa düşün deyə belə yazıram. Surətdə 1, 2. Deməli burada 2-də 1 eləməli. Amma burada nə yazıblar bizə? 5-də 1. Deməli bu da səhvdir. Keçdik bunu uşaqlar. Bəs burada nə eləməliyəm mən? Burada da uşaqlar deyir ki, nə eləməliyik? Baxın yazıq 9-da 1 vurulsun, 2-də 3. Necə olacaq? Yazıb ki 9 vurulsun 2, 1 vurulsun 3. Mesela 3 ilə 9'u ixtisar edə bilərəmmi? Bura 1 düşər, bura 3 düşər. Başqa var mı? Yoxdur. Burada 1 vur 1, burada 3 vurulsun 2. Bura 1 eləyəcək, burada 6 şəklində olmalıdır. Məsələn uşaqlar, bu şəkildə digərlərinə də baxmamız lazım. Artıq bunların digərlərini siz yazırsınız bu şəkildə. İxtisar varsa da hökmən ixtisarı edirik uşaqlar. Məsələn, hansı misalın cavabı digərlərindən fərqlənir deyir uşaqlar. Bu bax A variantı verilib. Uşaqlar, baxın, gəlin burada yazalım. 5-də 1 3-ə vursam bu cavab eləyəcək 5-də 3. Sonra bunları toplasam, baxın 1, 2, 3 dənə var. Bu da 3 vurulsun 5-də 3, 5-də 1'dir. Bu da elədi 5-də 3. Sonra baxın uşaqlar, 1-dən 5-də 2 çıxanda. Biz demişdik ki, ədəddən baxın 1 çıxılsın 5-də 2-ni mən nə yaza bilərəm? Bunu mən 1'i 5'də 5 yaza bilərəm uşaqlar. 5'də 5 çıxılsın 5'də 2. Nə oldu burada? Yenə də 5'də 3 elədi deməli. Bu da doğrudur. Sonra uşaqlar baxın 3'də 1'i 5'ə vursam baxın. 3'də 1 vurulsun 5. Bu eləyəcək 3'də 5. Hamısı 5'də 3 alınmışdı. Bu səhvdir. Bax uşaqlar. Deməli bu səhvdir. Sonra bax 4'ü vur 4'də 3'ü vururam 8'ə. Gəlin vuraq baxaq görək. 8'ə vursaq nə eləyək? Məsələn, yazmışam 4'də 3 vurulsun 8. Nə olacaq? 4'də 3 vurulsun 8. Bu 4 ilə 8'i ixtisar eləyərəm. Bura 1 düşər, bura 2 olar. Çünki 8'i 4'ə bölsəm 2 düşər. Bura 1, burada 3 vurulsun 2. 1 də 6. Bu da neçə deməkdir elə? 6'ya bərabərdir uşaqlar. Deməli, burada da biz C variantından keçdik. Burada bir dənə yanlış olan bu oldu uşaqlar. İndi C variantında nə deyir bizə? Cavabı burada neçə aldım mən? 6. İndi keçək baxaq görə burada neçə alınacaq bəs? Burada da 4'də 1 vurulsun 3 vur 8. 3 vur, bu ədədlər hara vurulmalıdır? Sürətə. 3 vur 8 bölünsün 4'ə. 4 ilə 8'i yenə ixtisar edirəm. Bura 1 düşəcək, bura 2 düşəcək. 3'ü də 2'yə vursam, yenə də 1'də 6. O da neçə deməkdir? 6 deməkdir. Deməli bu da 6 alındı cavabımız. Bəs gəlin baxaq görək buna. Burada bəs nə etməliyik uşaqlar? Yenə də 8'də 3 vurulsun 4'də 1 yazacaq uşaqlar. Yenə də 8 vurulsun 4, 3 vurulsun 1. İxtisar var mı? Mesela 8 ilə 3 və 4 ilə 3 ixtisar gedə bilməz. Burada eləyəcək 32, burada 3. Deməli bu elədi 32'də 3 elədi. Gəlin indi buna baxaq. Baxaq nə oldu? 9 vurulsun 3'də 2'yə. Bu olacaq 3'də 9 vurulsun 2'yə. 3 ilə 9 ixtisar, bura 1, burada 3. 3'ü 2'yə vursam bura 6, burada 1. Neçə elədi? 6 elədi. Baxın uşaq, hamısı 6 idi. Bir dənə bu oldu fərqli. Yəni bu şəkildə baxmamız lazım. Baxın uşaqlar, B variantı da aynən C-ni mən işlədim. Və aynən B bir-birinə oxşuyur. C ilə də D bir-birinə oxşuyur. Bunları artıq siz yazmalısınız. Keçən məsələ deyir ki, 12-ci suala. Elxan doğru fikirləşirmi? İzah edin deyir uşaqlar. Nə deyir? Baxın uşaqlar.
Biz uşaqlar baxın, belə deyəyin. Burada verib ki bizə 9-da 6 vurulsun 2. Uşaqlar baxın 9 və 6 hər ikisi 3-ə bölünür. 9-u 3-ə bölsəm 3 düşər. 6-nı 3-ə bölsəm 2 düşər. Burada nə qaldı? 2 vur 2 bölünsün 3. Yəni 3-də 4 alındı. Əla. Deməli bu doğrudur. Bəs yaxşı birdən toplama olsa bəs uşaqlar. Amma toplama olsa mən bu 9-dan 6-nı ixtisar eləyə bilmərəm uşaqlar. Bax bu şəkildə olmalı. Burada nə etməliyəm? Toplama əməliyyini yetirməliyəm. 6 yəni 8 edir. Deməli bunun cavabı 9-da neçə eləməlidir? 8 eləməlidir. Deməli bu yazılış doğru deyil. Oldu bu şəkildə baxmamız lazım. Belə. Uşaqlar indi bizə deyir ki, baxın 13-cü sual deyir ki, Gülsüm rəngli kağızdan sahəsi olan fiqur kəsdi. Onun kəsdiyi fiqur hansı ola bilər? Bu fiqurun perimetri neçə metrdir deyir uşaqlar. Uşaqlar baxın, biz burada nə etməliyik? Deyir ki, bax 4-də 300 kəsibdir sahəsi bu qədər olan. İndi gəlin baxaq görək. Məsələn, mən bunun sahəsini tapsam nə etməliyəm? Enin uzunluğuna vurmalıyam. Bunu buna vurmalıyam, elə deyilmi? Yəni 4-də 1 vurulsun, 4-də 3. Aha. Fiqur kəsdi. Onun kəsdiyi fiqur hansı ola bilər? Bu fiqurun perimetri neçədir deyək ki. Əla, uşaqlar baxın. Bunlar bir-birinə vurduğumuz zaman nə oldu? 4 vur 4. 1 vurulsun 3 şəklində olacaq, değil mi? Bu elədi 16, bu da 3. Hə, deməli bunun uşaqlar baxın bunun sahəsi 16-da 3'dür. 16-da 3'dür bu. Uşaqlar baxın bu 16-da 3'dür sahəsi. Amma bizə deyir ki 4-də 3'ünü kəsibdim mən. Baxın uşaqlar 16-da 3'dən bu sahədən 4-də 3 çıxmalıyam. Bax çıxa bilərəmmi? Məsələn 16 ilə 4-ə əkib 16-dır. 16-nı 16'ya bölsəm bura 1, 4'ə bölsəm bura 2. 3 çıxılsın 6 oldu. Hə, deməli bu olmaz. Niyə olmaz? Çünki bu tapdığım sahə sənə bu verilən sahədən kiçikdir. Hə, onda mən nə etməliyəm? Keçməliyəm məsələn obislərə baxmalıyam da. Obislərə baxaq görək. Obislər bəs nədir, nə deyil? Uşaqlar baxın mən burada baxın belə qırıq xətt var da burada. Mən burada nə etməliyəm? Bunu gəlin belə parçalayam. Bax belə. Uşaqlar baxın bu hissə, bax bu hissə. Burada 5'də 2'dir, burada 5'də 2'dir. Bizə buranın neçə olduğunu verir. Burada 8'də 5'dir bu hissə. Buradan bura qədər. Bura isə 5'də 4'dür uşaqlar. Əla. İndi mən sahələri tapa bilərəm də. Birinci gəlin bu hissənin sahəsini tapıram. S bərabərdir. 5'də 2 vurulsun 8'də 5'ə. Nə yazıram? 5 vur 8. Bura 2 vur 5. Bu 5 ilə 5 getdi. Bu 8 ilə də 2'ni ixtisar edirəm. Bura 1 düşdü, bura 4 düşdü. Burada da 1'lər var. Necə 1'lərin yazmağın da heç bir mənası yoxdur. Bu şəkildə oldu mu da 4'də 1 bu sahə? Əla. Bəs buranın sahəsini necə tapa bilərəm uşaqlar? S bərabərdir 8'də 5 vurulsun 5'də 4'ə. Yəni 8 vur 5, 5 vurulsun 4 olacaq. Yenə də bu 5 ilə bu 5 gedəcək uşaqlar. Bu 4 ilə də bunu ixtisar bura 1 düşəcək, bura 2. Yəni cavab 2'də 1. Sonra bunları toplamalıyam uşaqlar. Baxın 2'də 1 ilə 4'də 1'i toplayıram. Niyə? Ümumi sahəni tapmaq istəyirəm də. Burada nə oldu? Ortaq məxrəc 4. 4'ü 2'ye bölündü 2. Burada 1. Nə ilə də cavab? 2 üstə gəlsin 1 elə 4'də 3. Hə, uşaqlar baxın. Elə sahəmiz 4'də 3 oldu da. Hə, deyir ki burada da rəng kağızdan bax elə 4'də 3. Əla. Uşaqlar baxın. Elə 4'də 3 budur da elə. Bizə də 4'də 3'ün kəsibdir deyildi. Elə 4'də 3 tapdıq bax bunu. Hə, deməli bizim cavabımız oldu bu. Deməli doğru olan budur. Gəlin istəyirsə bunu da yazağım. Bunu da gəlin belə böləyinə uşaqlar. Bax belə bölürəm. Onda burada 2'də 1'dir bax uşaqlar. Hə, burada 2'də 1'dir. 2'də 1. Burada 2'də 1'dir. Hə, indi uşaqlar baxın. Bura 2'də 1. Bizə bax bu tərəflə bu tərəf verilib. Mən onda bax buranı tapa bilərəm. Bu hissəni tapa bilərəm. Sahəsini necə taparam? S bərabərdir 4'də 5 vurulsun 20'də 7'yə. Burada da 5 vur 7, 4 vurulsun 20 olacaq. Bu 5 ilə 20'ni ixtisar etsəm bura 1, bura 4 olasıdır. 4 4'ə vursam baxın 16. Bu 4 ilə bu 4'ü 16. 7 ilə 1'ə vuranda cavab elədi 7. Buranın sahəsi elədi 16'da 7. Sonra bax bu eni bax bunu buna vurmalıyam. S bərabərdir 2'də 1 vurulsun 2'də 1. Bu da nə elədi uşaqlar?
4'te 1. Sonra bunları nə etməliyəm? Toplamalıyam. 16'da 7 üstə gəlsin, 4'te 1. Ekobumuz 16. 16'nın 16'ya bölündə 1. 16'nı 4'e vuranda, 4'e bölündə burada 4 elədi. 7 üstə gəlsin 4. 16'da 11 elədi. Amma bizə nə demişdi uşaqlar? 4'te 3 kəsmişəm demişdi. Deməli, bu da yanlışdır. Deməli, cavabımız olacaq. Hansı? Ortadakı, yəni bu göy rəngli fiqur. Və bizə deyir ki, bu fiqurun nəyini tap deyir uşaqlar? Perimetrini tap deyir. Uşaqlar, baxın, bu fiqurun da perimetrini tapmaqdan ötürü nə edə bilərəm mən? Baxın, belə deyəyində, mən buradan belə bir xətt çəksəm, bayaq da çəkmişdim də. Bura 8'də 5'dir. Bura isə 5'də 4. Bunların hamısını toplamalıyıq da uşaqlar. Bax, bu üstə gəlsin bura, üstə gəlsin bura, üstə gəlsin bura, üstə gəlsin bura, üstə gəlsin bura. Yəni hamısını toplamalıyam da perimetri tapmaqdan ötürü bu şəkildə toplamalıyam. Artıq o perimetrini də bunun evdə siz tapacaqsınız uşaqlar. Belə. Bugünkü dərsimiz bu qədər uşaqlar. Ümid edirəm ki, sizin üçün faydalı oldu. Videonu bəyənib abunə olmağı unutmayın. Sağ olun. Növbəti videolarda görüşmək ümidilə.